Bu ilin mayında Neftçidən ayrılan Samir Abbasov Sumqayıta göz dikib. Sportinfo AS saytı xəbər verir ki, Alexey Baganın yeni mövsümə uğursuz başlaması onda keçmiş iş yerinə qayıdacağına ümidvar yaradıb. 2014-2018-ci illərdə kimyaçıların sükanı arxasında dayanmış mütəxəssis Belaruslu həmkarını əvəzləməyə hazır olmasaq da rəhbərliyi məlumatlandırıb. O bununla da kifayətlənməyib. Şəhər administrasiyasını və AFFA təmsilçilərini də bu işə qoşub. Komandanı düşdüyü vəziyyətdən çıxaracağını vəd edən Abbasov hələlik klub rəsmiləri ilə görüşə bilməyib və deyəsən hələ bir müddət də gözləməli olacaq. Çünki Sumqayıt başbilənləri yenə də Baqaya dəstək vermək fikrindədir.